2015-ci ildən bəri paytaxtda sərnişin daşıma ilə məşğul olan 968 avtobus yenilənib. Təkcə 2020-ci ildə 119 yeni avtobus alınıb. Bu il və gələn il paytaxtda daha 320 avtobus gətiriləcək və sərnişin daşımaya cəlb olunacaq. Bunu Bakı Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Vüsal Kərimli, agentlik tərəfindən 5 il ərzində görülən işlərlə bağlı keçirilən mətbuat konferansında bildirdi. Bu il və gələn il 320 avtobusun, yəni ümumilikdə 320 avtobusun gətirilməsi nəzərdə tutulur ki, bunlardan bəziləri 9 metrlik, bəziləri 18 metrlikdir ki, yenə də qəsəbələr ətrafı daşımalarda istifadə olunacaq. Ümumilikdə yeni alınan avtobuslarla yanaşı, istismarda olan avtobuslarında yararlılığı təmin edilmişdir. 5 il ərzində 1680 avtobus təmir edilmişdir ki, bunun sayəsində də sərnişinlərin rahat və təhlükəsiz daşınması və ümumilikdə ictimai nəqliyyatın fasiləsiz fəaliyyəti təmin olunub. Dövlət tərəfindən gətirilən avtobusların 100% hər sıxılmış təbii qazla istifadə olunur ki, bu da havaya atılan karbon qazının 30%, yəni dizellə müqayisədə 30%, azot dioksidin isə 32% daha az olmasıdır. Bakı şəhərinə ictimai nəqliyyat üçün istifadəsi nəzərdə tutulan avtobusların dizellə yox, sıxılmış təbii qaz və digər alternativ enerji mənbəyi ilə təmin olunan avtobuslardan ibarət olmalıdır. Vüsal Kərimli bildirdi ki, avtobusların gətirilməsi ilə 850 nəfər işlə təmin olunacaq. 250 avtobus tutumlu 850 yeni iş yeri təmin olunacaq. Yenə dediyim kimi, 850 iş yeri təmin olunan şəxslər əsasən əhalimizin sosial həssas təbəqəsidir, sürücülər, fəhlələr, yəni çilingər, ustalar və s. 2020-ci ildə 612 avtobus sürücüsü təlim keçmişdir. Onlardan 429 sürücü daimi işlə təmin edilmişdir. Ümumilikdə 5 il ərzində 4236 sürücüyə təlim keçirilmişdir. Ümumilikdə 1668 təlim keçmiş namizəd sürücüdən 90% Bakıbus MMC-də işə qəbul edilmişdir. Bu da böyük bir rəqəmdir. Qeyd edək ki, avtobus parkının yerləməsi ilə sürücülərdə də yeni imkanlar yaranır. Yeni alınmış 115 avtobuslar üzrə 310 sürücü üçün yeni iş yerini yaradır. Bu da aylıq orta hesabla 220 min AZN yaxın gəlir deməkdir sürücülər üçün. Vüsal Kərimli qeyd etdi ki, Bakı Nəqliyyat Agentliyi fəaliyyətə başlayandan sonra daşıyıcıların sayı 57-dən 29-a indirilib. Çünki bilirsiniz, Bakı Nəqliyyat Agentliyi fəaliyyətə başladığı zaman 2 avtobus olan da daşıyıcı idi, qaraşı olmayan da daşıyıcı sayılırdı. Digər üçüncü şəxslərdən icarəyə götürüb avtobusa sırf gəlir mənbəyi kimi və vergilərdən və digər sosial ödəmələrdən yayınaraq fəaliyyət göstərən daşıyıcılar da mövcud idi və hətta indi də mövcuddur. Və bütün bunları nəzərə alaraq onların sayının azaldılması, baxmayaraq ki, Bakı Nəqliyyat Agentliyinə qarşı müəyyən mediada da addımlar atıldı, elə həmən daşıyıcılar tərəfindən biz bunları çox gözəl bilirik, amma biz dayanmadıq, çünki tapışırıq Bakı şəhərində əsasən avtobusla səyahət edən həssas sərnişinlərimizin rahatlığını təmin etməkdir. Daşıyıcıların optimizasiyasından sonra 2020-ci ildə daşıyıcı sayı 21%, ümumilikdə isə 51% optimallaşdırılıb.